Əziz və dəyərli qonaqlar, dəyərli Mingəçevir sakinləri, hər birinizi xoş gördük. Əvvəla istirahət günü vaxt ayırıb, zaman ayırıb görüşümüzə gəldiyiniz üçün hər birinizə təşəkkür edirəm. Əslində düşünürəm ki, görüşlərin klassik darıxdırıcı formatı eləməyin o qədər də böyük əhəmiyyəti yoxdur, onun üçün güclü bir nəticəsi də olmur. Qeyri-ənənəvi, biraz səmimi üslubda görüşmək mən elə bilirəm ki, hər birimiz üçün həm faydalıdır, həm də ki, fikir mübadiləsi aparma nöqteyi nəzərdən çox vacibdir, önəmlidir. Bugün biz artıq bir neçə gün öncə planlaşdırdığımız görüşü reallaşdırırıq. Əfqanistan əlləri, İctimai Birliyi, Mingəçevir Şəhər Şöbəsi, Rəhbəri, Yeşən Məlimlə danışıqlarımız oldu və biz qərara gəldik ki, belə bir qürurverici təşkilatın nümayəndələri ilə biz görüşdük, onların xeyir duasını, onların nəsihətlərini, onların məsləhətlərini eşitsək, bundan ancaq fayda taparıq, ancaq xeyir taparıq fəaliyyətimiz üçün bir növ uğurlu bir istiqamət əldə etmiş olarıq. Və sonra biz Əli Qadınlar İctimai Birliyinin Mingəçevir Şəhər Şöbəsinin rəhbərliyi ilə Əqidə xanımdan görüşümüz oldu. Və onların günərzi mərkəzində bilirsiniz ki, Mingəçevir şəhərindən olan astarnıqlı ailənin övladları müxtəlif formada himayə olunurlar, həm reabilitasiya olunurlar, həm tədris olunurlar. Eyni zamanda onların qayğıları çəkilir, onların sağlam böyüməsi üçün mühüm şərait yaradılır. Onlar da fədakar insanlardır. Düşündük ki, bu kombinasiya həm də iki tərəf üçün faydalı olar. Çünki bizim uşaqlarımız bizim qəhrəmanlarımızı görməlidir. Bizim gənclərimiz bizim qəhrəmanlarımızı görməlidir. Və geri qayıtdılar, geri qayıdandan sonra onlar Azərbaycanın müxtəlif bölgələrində yaşamağa başladılar və həmin bölgələrdə demək olar ki, ölkəmin, həmin bölgənin vətənpərvəri ruhunun inkişafında müstəsna xidmətləri oldu. Azərbaycanda baş verən və bugün də hər birimizin canlı şahidi olduğu ictimai-siyasi proseslərdə bu insanların fikrini öyrənmək, bu insanların dərdlərini eşitmək, onların prosesə yanaşmasını eşitmək mən elə görürəm ki, ən doğru, ən dürüst addım olar. 9 fevralda bilirsiniz ki, növbədən kənar parlament seçkiləri keçirilir və bu parlament seçkilərinin təyin olunması səbəblərini balaca körpə balalarımızı bilməsə də burada oturan ziyalılarımız hamısı çox gözəl edilir. Bugünə qədər olan Azərbaycan parlamenti, Azərbaycan prezidentinin apardığı sosial, iqtisadi, siyasi proseslərə adekvat deyildi. Eyni zamanda müxtəlif bölgələrdə insanların səsi parlamentdən gəlmirdi. Mövcud olan ictimai, siyasi, ən çox da sosial problemlər adekvat olaraq parlamentdə qaldırılmırdı. Və ölkəmiz bilirsiniz ki, artıq son 5 ildə iqtisadi inkişafın yeni mərhələsinə daxil olubdur. Və bu iqtisadi inkişafın sürətinə də adekvat deyildi. Mövcud qanunvericilik, çeviklik, adekvatlı, internet texnologiyasının tətbiqi, beynəlxalq aləmdə baş verən yeniliklər, IT texnologiya, yəni bütün bunlar hamısı böyük şərtlər idi və bu şərtlərlə parlamentə yaxlaşa bilmirik. Təbii ki, Azərbaycan parlamentində kifayət qədər ciddi insanlar var, kifayət qədər savadlı insanlar vardır və onların özləri də əslində, bu, böyük bir iradə tələb edirdi. Onlar özləri də etiraf elədilər ki, Azərbaycana daha çevik, daha qüdrətli və daha adekvat bir gənclərdən ibarət parlament lazımdır. Və belə qərara gəldik ki, mən də Mingəçevir şəhərində doğulan, böyüyüb boya başa çatan bir gənc kimi 15 ilə yaxın ictimai-siyasi proseslərdə bu və ya digər formada dövləti, dövlətçiliyi təmsil edən, həm Respublika, həm beynəlxalq səviyyədə təmsil edən bir gənc kimi qərara gəldim ki, parlament seçkilərinə qatılım və məhz doğulduğum şəhər üzrə namizədliyim verəlisi. Bəli, bu tipli kampaniyaların keçirilməsinin bir çox adamlar düşünür ki, əsas səbəbi elə məhz namizədin özünə səs yığmasından ibarətdir. Əslində, mən sizə tam səbəbi etiraf edim. Mənim əsas məqsədim odur ki, Mingəçevir insanları bir mənalı şəkildə hamısı seçkiyə geçsinlər. Fərqi yoxdur ki, mən səs verəcəyirəm, amma seçkiyə geçsinlər. Əllərini qoysunlar vicdanlarının üzərinə, ürəklərinə və ürəklərini istədiyi adamdan səs versinlər. Yəni, aktivlik göstərsinlər. Bugün
mən ictimai siyasi proseslərdə fəal olan bir insan kimi deyirəm ki, bu gün əsas məqsədlərdən biri insanların seçki aktivliyini artırmaqdır. Biz bu gün öz səsimizə sahib çıxmasaq, öz səsimizi, gücünü, qüdrətini görməsək, sabah heç nə tələb edə bilməkdir. Bəli, müəyyən söhbətlər gəzir, insanlar deyir, seçilən seçilir, səs verməyə getməyin ümumiyyətlə heç bir mənası yoxdur. Elə insanlar var, ümumiyyətlə deyir, mən neçə illərdir səs vermədə iştirak eləməmişəm, bu gün də etməyəcəm. Mən düşünürəm ki, bu da səhv yanaşmadır, yanlış yanaşmadır. Hətta elə düşünsəm belə, ən azı bir keçir üçün məntəqələrə gedib səs vermək lazımdır. İkinci bir məqam ondan ibarətdir ki, Mingəçevir şəhəri hər birimizin doğma şəhəridir, hər birimizin evidir. Bu şəhər balaca, yırzam şəhərdir və ona görə bu şəhərdə böyüyən insanlar da yəqin mənlə razılaşanlarla ki, burada yaşayan insanlar özlərini bir ailənin üzvü kimi hesab edir. Sanki böyük bir evdir və bu evin böyük bir ailəsi var, biz də həmin ailənin üzvləriyik. Və bir ailənin daxilində olan məsələləri də biz açıq şəkildə etiraf etməliyik deməliyik. Bu gün Mingəçevir şəhəri, mən neçə illərdir bunu qeyd edirəm və bütün paylaşımlarında həmişə qeyd edirəm ki, Mingəçevir şəhəri təkcə Azərbaycanın deyil, Mingəçevir şəhəri dünyanın ən gözəl şəhəri. Bir şəhərin müəyyən belə deyək, infrastrukturunu təkmilləşdirmək üçün əsas olan vacib elementlərdən biri onun coğrafi yerləşməsidir, coğrafi şəraitidir. Bəzən hər hansı bir ölkə müəyyən bir yeniliklər eləmək üçün, iqtisadi sıxarışlar eləmək üçün süni coğrafi şərait yaradır, landşaflar yaradırlar. Ancaq Mingəçevirdə Allah Teala demək olar ki, lazım olan, həyat üçün vacib olan bütün qiymətləri bəlkə də açıqlamasında Mingəçevirə bəxş edir. Ancaq büyük bizim şəhərimizdə çox ciddi problemlər var. Biz o qədər bu illər ərzində bu problemləri rəf basdır eləmişik, o qədər bu problemlər haqqında danışmamışıq. O qədər düşünmüşük ki, sabah yaxşı olacaq, bir iki gün yaxşı olacaq, gələcəkdə yaxşı olacaq və beləliklə də geridə bir 20 il, 30 ili qoymuşuq. Və bugün ayrılmışıq ki, artıq bu problemlərin içində boğuluruq və hər 10 insandan bəlkə də 7-8-i ümitsizliyə qapılmış durumdadır. Hər 10 insanın bəlkə də 70%-i, 80%-i bu düzəlməyəcək, biz çıxılmaz vəziyyətdəyik deyə düşünürlər. Məhz buna görə, mən hesab edirəm ki, biz bütün problemlərimizi açıq şəkildə deməliyik. Bütün şəhərimizin aktual məsələlərini mütəmadi olaraq qaldırmalıyıq və bir məsələni xüsus olaraq vurulamaq istəyirəm. Bilirsiniz ki, ötən ilin sonunda Cənab Prezident yerli media nümayəndələrinə müsahibə verdi və o müsahibədə çox maraqlı bir məqam vurğuladı. Orada qeyd edir ki, mən regionlara səfər edərkən təbii ki, aidiyyəti qurumlar mənlə bərabər regionda həm qarşılayırlar, həm regionun mövcud problemləri haqqında məlumatlar verirlər. Qeyd edir ki, mən soruşuram ki, şəhərdə, rayonda, yəni hara səfər edirsə, nə problem var, hansı məsələlər insanları narahat edir. Bir, hər zaman mənə eyni cavabı verirlər. Heç bir problem yoxdur, şəhərimizdə hər şey gözəldir, insanların yaşayış şəraiti yüksək səviyyədədir. Və deyir, sonra mən özüm alternativ mənbələrdən məlumat alıram, görürəm ki, yox, məsələn, mən getdiyim regionda həqiqətən böyük problemlər var imiş. Yəni, sözümü ona gətirirəm ki, əslində bu problemləri deməkdən qorxmaq, çəkilmək lazım deyil. Problemləri demək lazımdır ki, o problemlərin həlli yolu düşünülsün və həll olunsun. Və Azərbaycanda da şükür Allaha problemlər elə bir formadadır ki, onun, belə deyək, həll olunmama ehtimalı belə yoxdur. Sadəcə bunu demək lazımdır və həlli texnologiyasından bir yerdə aidiyyəti qurumların stolun üstünə çatdırmaq lazımdır. Sadəcə bugünə qədər bunlar edilməyibdir. Bugün nəyə görə insanlar, burada əyləşənlər bəlkə də böyük əksəriyyətin, mütləq əksəriyyətin evində istiliyi yoxdur. Nəyə görə Mingəçevirdə 400 tərəfi var, Cənab-ı Qafqazın ən böyük çayı Mingəçevirdə. Amma Mingəçevir insanı ilk dəfə olaraq pilot layihə kimi kartla, smart kartla, konturla su buldu, Mingəçevirdə ödəməyə başladılar və ən azalacaqlı durum odur ki, həyət evində yaşayanlar texniki su ilə içməli suyun məbləğini eyni formada verir. Bunları demirik. Bunları deməyəndə, qaldırmayəndə aidiyyəti qurumlar, yüksək dairələrlə ilə düşünürlər ki, insanların həyət şəraiti o qədər yaxşıdır ki, yəni bu onlar üçün problem kimi görünmür. Amma siz təsəvvür edin, bu yaxınlarda sosial şəbəkələrdə yayıldı bəzi şəhər qulaqlarının bərbat vəziyyətdə olmağı, bəzi parklarda yaşlılıq sahələrinin ağaçların vurulması və s.
Bütün bulaqların demək olar ki, əksəriyyətini mən araşdırdım. Burası matkartlar qoyub, sayğaclar qoyduq. İnsan öz evindəki su pulunu zorla ödəyir. O gedib bulağın pulunu necə ödəsin? Məsələlər elə o qədər asan məsələlərdir ki, yəni həll olunmaq o qədər asandır ki, bunu sadəcə olaraq demək lazımdır. Kompleksləşdirib demək lazımdır və s. Digər bir məsələ isə və ən acınacaqlı məsələ işsizliyi ilə bağlıdır. Bəlkə də Azərbaycanın Mingəçevir qədər acınacaqlı durumda olan ikinci bir bölgəsi yoxdur. Son 5 ildə mən açıqolun statistikasında işitməmişəm. Bəlkə də mənə mindən çox gənc, mən yaşda gənc, ali təhsilli, düz arasında ali təhsil olmayan da var, mənə müraciət edir, iş tapa bilmir. Anama tam qoyub gedə bilmirəm deyənlər var, evin tək oğlayan deyib gedə bilməyənlər var. Və yaxud ailəsində xəstə insan olur, bu şəhərini tərk edə bilməyən gənclər var. Sağlıqlıdır, ali təhsillidir və yaxud ali təhsil yoxdur, amma gözəl ustadır, sənətkardır, iş tapa bilmir sadəcə. Zamanında Azərbaycanın yox, MDB-nin ən böyük sənaye infrastrukturu yerləşən şəhərdir. Hər dəfə mən seçilərlə görüşəndə dəfələrlə qoruluyuram. Əgər hansısa namizəd desə ki, məni seçin, mən gələcəm öz şəxsi hesabıma sizin hamınızı bu böhrandan çıxardacaq, bilin ki, yalan deyil. O mümkün deyil. Mingəçevir elə bir dərin quyuya, elə bir dərin bataqlığa yuvarlanıb ki, onu heç kim öz şəxsi gücünə çıxarda bilməz. Mingəçevir şəhərinin yalnız və yalnız bir çıxış yolu var. Burada olan problemlərin hamısı sistemləşdirilməlidir. Burada olan problemlərin hamısı həll yolu ilə birlikdə, təbii ki, şəhərin əsas insanlarınla birlikdə məsləhətləşmə şərti ilə. Burada həm bugün burada iştirak edən cəmiyyətdən tutmuş, şəhərin fəaliyyətində aktiv rolu olan insanlara gəlir. Hər birinin rəyi nəzərə alınmaqla həll yolu ilə birlikdə ölkə rəhbərliyinə çatdırılmalıdır və eyni zamanda birinci vice-prezidentə proqram şəklində çatdırılmalıdır və proqram şəklində qəbul edilməlidir və xalq nəzarəti ilə, şəhər əhalisinin nəzarəti ilə, ictimai nəzarətin təmin olunması şərti ilə həmin problemlər qısa zamanda aradan qalxanır. Ona görə mən bir daha sizin diqqətinizə çatdırmaq istəyirəm ki, bu seçkilər bizim üçün çox vacibdir. Ən mühüm səbəblərdən biri də ondan ibarətdir ki, bəli, burada oturan insanlar, ən çox da ağsaqqallarımız bu və ya digər formada çətinliklərdən keçirlər, əziyyətlər çəkiblər, pis yaxşı övladlarını böyüdüblər, evlə təmin ediblər, ailəvi qurmalarına yardımcı olublar və bugün onların övladları da əziyyət çəkir. Siz təsəvvür edin, sizin övladlarınızın övladları bu qədər çətinlikləri dözüb keçib, bu yaşa çata biləcəklərmi? Bəlkə də çata biləcəklər, bəlkə də bəziləri bu mübarizədən uzaq çıxacaqdır, amma çoxu alınmayacaq. Ya çıxıb gedəcəkdir, ya hansısa bir formada həyat şəraiti dəyişəcəkdir və s. Amma bu şəhəri tərk etmək olmaz. Bu şəhər Azərbaycanın ən gözəl şəhəridir və biz bu şəhərdə 9 fevralda elə etməliyik ki, bu şəhərdə birinci növbədə insanlara ümid qaytarılsın, insanlara inam qaytarılsın. İnsanların heç birində, birə baxırsan, şəhərdə gəlirsən, heç birinin üzündə təbəssüm yoxdur, gülüş yoxdur, ümid yoxdur. Burada oturan aqsaqqallar axı Mingəçevirin tarixini gözəl bilirlər. Həm Sovet dönəmində, həm müstəqilliyin ilk illərində bu şəhər Azərbaycanın ən intellektual, sivilizasiya nöqteyi nəzərdən ən inkişaf etmiş cəmiyyət var bu şəhərdə. Demək olar ki, Azərbaycanın yox, MDB-də istirahət etmək istəyən insanlar, turistlər də bu şəhərə gəlirdilər. Bu şəhərin gözəl tarixi olub və bu şəhərin gözəl bazası bu gün də var. Sadəcə olaraq bu şəhər sosial məişət qayğıları içində boğulur. Bu qayğılardan çıxartmaq lazım insanları. Bəzilərinizi tanımayanlara deyim ki, mənim adım Səbuli Abbasovdur. Mingəçevir şəhərində doğulmuşam 1985-ci ildə. Atam bu şəhərin quruculuğunda yaxından iştirak edib. Mübariz Abbasov, bəziləriniz bəlkə də tanıyırsınız, bəziləriniz tanımırsınız. Tikinti sahəsində çalışıb, 2015-ci ildə dünyasını dəyişib. Amma biz bu şəhəri qorumalıyıq. Bu şəhər üçün vuruşmalıyıq, mübarizə aparmalıyıq. Mən bura bu görüşə gələn dəyərli insanlara təşəkkür edirəm. Ona görə mən ilk olaraq bu insanlarla görüşdüm ki, bu insanlar mübarizə simvoludur. Bu insanlar qəhrəmanlıq simvoludur və bu insanlar cəmiyyəti hərəkətə gətirə biləcək və cəmiyyəti ruhlandıra biləcək ən böyük ictimai qüvvət. Ona görə mən bir daha sonda hər birinizə təşəkkür edirəm. İstəyirəm bu cəmiyyətin həm rəhbəri, həm digər üzvlərdən təbii ki, istəyən olsa öz sözlərində desinlər. Daha sonra çay süfrəsində mən sizi davam etdirəcəm. Eşən mənim buyurun. Çox sağ olun, mənim sözlərim.
Mən də iki müharibə keçmiş, əkram verin Allah adına. Hər birinizi salamlayıram, xanımları salamlayıram, sağ olun. Bilirsiniz ki, bizim Əfqan müharibəsi veteranları 70% Qarabağ müharibəsində də yarışdıraq edirlər. 3 dənə şəhidimiz var. Əfqanistanda 8 dənə şəhid vermişik. O Yaşar, 2 məktəb Yaşar Muradovun adı, 1 Yaşar Muradovun adına da 11 nömrəli məktəb, 5 nömrəli məktəb Rüstəm Vildarın adına da uçuqozda yerləşir, səhər tələbəçi də salmayacaq. Yəni, Əfqan veteranları harada olmaqlarından asıl olmayaraq həmişə fəal olublar. Çünki görüşədə biz ancaq fəal Əfqan veteranlarını dəvət eləmişik. Bu yoldaşların, burada oturanların, demək olar ki, yarısı Qarabağ müharibəsində fəal iştirak ediblər. Behbudov Mahirdir, Qədirov Mahirdir, başqa yoldaş, sonra Həmzə Asifdir. Yəni, bu yoldaşlar hamısı Qarabağda fəal iştirak ediblər. İndin özündə də onlar şəhər ictimaiyyətində fəal iştirak ediblər. Mən Sabohi müəllimdən otaqda söhbət elədik. Gördük ki, həqiqətən də çox yüksək intellektual səviyyəli bir yoldaşdır. Şəhərimiz üçün istəyir ki, nəsə eləsin. Həqiqətən də bizim şəhərimiz bu saat çox çətin vəziyyətdədir. İstilik yoxdur. Yəqin biz söhbət eləndə eşitdik ki, bəzi evlər var ki, orada odun peçinlə ev sildirlər. Yəni, çox çətindir. Mingəçevir kasıb şəraitdə yaşayır. Biz istəyirik ki, bizim şəhərimizi bu böhrəndən çıxarılan bir yoldaş yəni rəhbərliyə eləsin, biz təmsil eləsin ali orqanda, milli məclisdə. Çox vaxtı eşidirik, yəni görürsən ki, yapın xəttindən çağırırlar yoldaşları ki, sən emirini Aydın Mirzazadəyə səs verməlisən. Aydın Mirzazadə də bizim şəhərimizin yetirməsidir. Biz heç nə demirik. Siz dediyiniz kimi, vicdanı olan əlini o vicdanı ürəyinin üstünə qoysun, vicdanla geçsin səs. Kimə istəyir səs versin. Amma heç kəsi zorla şey eləmək olmaz ki, sən emirini buna səs ver. Elə bu düzgün qətiyyən deyil. Savadlı oğlan, savadlı insan şəhərimizdə öz göstərsindən ağarmaq istəyir. Xarici təşkilatlar bunu təmsil eləsin. Dünən indi İsmailov İlham müəllim 7 nömrəli məktəbdə o 2 saylı şeyin görüşündə, icra nümayəndəliyin görüşündə deyil ki, İtalyanlar gəliblər, şirkət açmaq istəyirlər Mingəçevirdə. Bu bizi sevindirir. Va belə cavan yoldaşlar o işləsin daha, o bazarmayanlar bu çəkilib qıraqda dursunlar. Biz həmişə Mingəçeviri gözəl görmüşük. Valla mən utanıram, yoldaşlar var Mingəçevirə gəlmək istəyirlər Rusiyadan. Mən şəhərin əvvəlki ənələrini nətər ona danışım ki, belədir. Dənizimizi aparmaq istəyirik, dənizimiz də pis gündədir. Biz istəyirik ki, Mingəçevirimiz daha da çiçəklənsin, gözəlləşsin. Biz də həmişə gəncləri dəstəyirik. Mən Sabah müəllim, ailəmizlə, bu Əfqan veteranlarla həmişə sizlə dəstəyirik. Səsinizi verin, biz də sizə həmişə dəstəyirik. İndi eşitsin, kimsə qısqanır, bəlkə də yer çatacaqdır, qısqansınlar ağırıq. Biz sizi dəstəkləyirik, sizə də gələcək işlərinizdə müvəffəqiyyətlər, seçkilərdə biz sizi dəstəkləyirik. Nə lazımsa da sizə kömək eləməyə həmişə hazır Əfqan veteranlara. Çox sağ olun, minnətdarım. Gedən, valla, bax, bütün hara gedirsən, uşaq, böyük, kiçik, hamısı məsələ, bu mənim, sən, bu mənim. Bəlkə 15 il, 20 gün, bir aydan da bəlkə çox bu sözlü artıq geçirmiş şəhər vətəndaşlarından işləyir. Sizə qurban edirəm, yəni tutduğunuz bu işlər müstəqəmlər alınıram. Siz də bizi bura gələn etmişsiniz, sizə çox təşəkkür edirik. Sağ olun, var olun, uğurlar sizə. İctima Rehabilitasiya Günərzi Qayğı Mərkəzi adından hərinizi salamlayıram. Və səbəbi mənimə uğurlar arzulayırıq. Doğrudan da Mingəçevirimizə gələndə, bizim Mingəçevirimiz, mən də bu şəhərdə böyümüşəm, mən də bu nömrəli məktəbi tutarmışam. Bizim şəhərimiz çox gözəl olubdu, yəni nümunəvi, təmiz bir şəhər olubdu. Demək, bu gün də demək olar ki, elə bizim şəhərimiz gözəl bir şəhərdir. Ancaq biraz, demək olar ki, biraz nəfə deyik, bu vəziyyətdə də, yəni dolanışıq vəziyyətinə görə çətindir, yəni əhalimiz üçün, Mingəçevir üçün.
belə deyə bilərik ki, bizim mərkəzdə bu rehabilitasiya uşaqları var. Bir evdən iki uşaq gəlir, fiziki qüsurlu uşaqlar. Artıq onda biz başa düşürük ki, doğrudan da bizə elə bir namizəd lazımdır ki, elə birini seçməliyik ki, haradasa bir yenilik olmalıdır. Bugün biz əli qadınlarımızdan da danışmaq istəyirik. Bizim çox sayda əli qadınlarımız var. Onlar birinci qruplar, ikinci qruplar. İnanın ki, onların da vəziyyəti heç yaxşı vəziyyətdə deyil. Çox acınacaqlı bir haldadırlar. Yəni, həmi ailə vəziyyətləri, həmi demək olar ki, maddiyyətdən. Biz istəyərik, çox istəyərik ki, yəni ki, gələcəkdə onlara dəstək olan bir dənə seçicimiz olsun. İnşallah, yəqin ki, yaxşı olar. Səbəb müəllim, sizə uğurlar arzulayırıq və əli qadınlar adından, rehabilitasiyanın valideynləri adından, Günərzi Qayğı Mərkəzi adından və kollektivimizin adından, müəllimələrimizin adından, hər birinin adından sizə uğurlar arzulayırıq. İnşallah, yaxşı olar. Göreceğiz güneşli günler. Çocuklar inanın, inanın çocuklar. Güzel günler göreceğiz güneşli günler. Motorlara mavilere süreceğiz. Güzel günler göreceğiz güneşli günler. Hani şimdi bize cumaları, pazarları, çiçekli bahçeler vardı. Yalnız cumaları, yalnız pazarları. Hani şimdi biz bir peri masalı dinler gibi seyrederiz ışıklı caddelerde mağazaları. Hani bunlar 77 katlı yekpare camdan mağazalardır. Hani şimdi biz haykırırız. Cevap açılır kara kaplı bir kitap. Zindan kayış kapar kolumuzu. Kırılan kemik, kan. Hani şimdi bizim soframıza haftada bir et gelir ve çocuklarımız işten eve sapsarı iskelet gelir. Hani şimdi biz, inanın güzel günler göreceğiz çocuklar. Güneşli günler göreceğiz. Motorları maviliklere süreceğiz çocuklar. Işıklı maviliklere süreceğiz. Çocuklar inanın, inanın çocuklar.